Verilişin baş sponsoru Nurgün Motors. Verilişin rəsmi dəstəkçisi NBC Bank. Verilişin rəsmi dəstəkçisi Rəvan Sığorta. İndi şəhərdə bir çox avtomobillərdə müxtəlif siqnallar var. Amma 1908-ci ildə ilk dəfə siqnal istehsal olunanda nə Ələsgər, nə də Nupagacı yada düşməmişdi. Nupagacı! Bunu ilk olaraq təhlükəni önləmək üçün istifadə edirlər. Biz buna səs siqnalı, dünyada isə klakson deyirlər. Klakson qədim Yunan dilində çığırtı deməkdir. İlk olaraq velosipedlərdə və avtomobillərdə istifadə olunmağa başlayan siqnalı mexaniki yolla işlədirdilər. Thomas Edison elektrik yolla işləyə bilən siqnalları patentləşdirəndən sonra dünyanın hər bir yerində siqnalların istifadə yerləri yarandı. Amma bu siqnallar hansı gücdə olmalıdır, hər hansı bir məhdudiyyəti olmalıdır ya yox, bu haqda heç bir məlumat yoxdur. Məsələn, headlay siqnallarının gücü 115 desibeldir. Okay. That sounds fantastic. Bizdə də siqnalların işlənmə yerləri var. Şəhər kənarında ötməzdən öncə xəbərdarlıq kimi və ya yaxınlaşan təhlükənin qarşısını almaq üçün siqnaldan istifadə olunur. Şəhər içində siqnal vermək qadağandır. Yerli yersiz siqnaldan istifadə etmək 15-20 AZN cərimə ilə cəzalandırılır. Əlavə siqnal qurğusunun quraşdırılması isə müsadirə olunmaqla 40-60 manat cərimə ilə ölçülür. Nə var lan? Düt, görürəm də, düt. Başımı keçərlə dünəy. Hərəkətə başlamamışdan qabaq. Birinci sağ güzgülərə baxmaq lazımdır. Heç kim olmayandan sonra sol güzgüyə baxmaq lazımdır. Güzgüdə, deməli, bizlə bərabər papotnu deyilir. Maşınları tam buraxandan sonra hərəkətə başlamaq lazımdır. Eyni istiqamətdə yoldan gələn avtomobilləri buraxırıq. Sonra təhlükəsizliyə əmin oluruq və hərəkətə başlayırıq. Gəlin hərəkətə başlayaq. Bax, soldan maşın hərəkət eləyir. Bəli. Fikir verdiniz, mən o dəqiqə tərpənmədim. Baxmayaraq ki, onun ışıqları yanmamışdı ki, yanacaq. Bilsiniz niyə? Ola bilsin ki, həmin sürücü ışıqları yandırmadan mənim qabağımda diyana bilər. Ona görə də qanun yerində biz özümüzü bir az da qoruyuruq. Hərəkətə başlayandan sonra, kural, hərəkət 3 hissədən ibarətdir. Rusça razqon adlanır. Yerindən götürmək. Yerindən götürüb müəyyən sürətə qədər, yəni qaydaların bizə icazə verdiyi sürətə qədər sürəti artırırıq. İkinci hissə bərabər sürmək, yəni ravnomernos, yəni qanunun göstərdiyi çərçivədə düzgün sürmək. Sürət əməl etmək və bu sürəti, hansı ki o bərabərlik sürətini, sürücü diqqətdə olmalıdır. Yəni şəhərdə 60 kilometrdir, sürət 60-ı qalxdı mı, bərabərlik olmalıdır. Yəni, və zamedlenie rusca, yəni azaldırıq sürəti və dayanırıq o zaman ki biz yol ayrıcılığına yaxınlaşırıq. Bəli, yol ayrıcılığını necə keçmək lazım? Yol ayrıcılığı əsas məsələ, sürücüləri maraqlı yol ayrıcında kim kimə yol verməlidir? Yol verməlidir. Tural, biraz qəliz məsələdir. Açım bütün hamısını deyimmi? İndi kəsərsən, kəsməzsən deyimmi? Tural,
qanunlara tam riayət eləmək lazımdır. Ancaq həm də ehtiyatlı olmaq lazımdır. Çünki bəzi yol ayrıcında, yol ayrıcıları şəhərdə çox tikilir. Hərdən lazımi üstünlük nişanlarını imkan tapılmır vaxtında qoyulmaq. Ancaq sürücü baxmayaraq düşünməlidir bu barədə. Məsəl üçün, bu yol ayrıcında heç nə yoxdur. Elə bir tel şəkildi yol ayrıcıdır. Burada nizamlayıcı yoxdur, yəni regulirovşik. Deməli, bu getdi. Üstünlük nişanları yoxdur, bu da getdi. Svetofor yoxdur, bu da getdi. Qanunla nətər olmalıdır? Sağ əl qaydası olmalıdır. Sağ əldə, əgər o tərəfdə deməli, asfalt örtüyüdürsə, bizdə də asfalt örtüyüdürsə, sağ əl qaydası işləyir. Sağ əlimizdəki maşınları buraxırıq. Sol əlimizdəki maşınlar bizi buraxmalıdır. Çünki biz onların sağındayız. Amma bir sekret deyimmi? Tural, mənə elə gəlir ki, Allah qoysa bu yaxınlarda burada üstünlüyün nişanı qoyacaqlar. Məsəl üçün, burada qoyacaqlar. Niyə görür? Burada belə qəbul olunur ki, bax, belə bir şey var. Sürücülərin öz aralarında illərlə qəbul olunduğu, belə qəbul olunub qanunu da var. Yəni, bu yolda qabağımızdakı, nəsə belə qəbul olunub ki, soldakı maşınlar bizi buraxmadan gedirlər. Yəni, o baş yol sayılır. Nəyə görə? Onu deyə bilmərəm. Yəni, sürücülər öz aralarında qəbul olur. Ona görə, qanunla biz sağ tərəfi buraxmalıyıq mı? Evet. Amma mən bilirəm ki, inir sürücü onlar hesab eləyirlər ki, yol onlarındır. Yol onlarındır. Ona görə baxırıq, yenə bu tərəfi də buraxırıq, Tural. Sol tərəfi də buraxırıq. Ondan sonra maşın gəlmir, biz hərəkət edirik. Gəlmir və hərəkət edirik. Və burada bir incəlik var. Dönəndə biz qarşı zolağa çıxmamalıyıq. İndi sual doğur. Qarşı zolaq yeni sürücü necə təyinləşsin? Deməli, qaydalar deyir. Əgər orta zolaq varsa, iki qat zolaq və yaxud bir qat zolaq da ola bilər. Onda ondan o yana keçməməlisən. Əgər zolaq yoxdursa, sürücü özü onu təsəvvür eləməlidir. Yolu təxminən, naqlas, iki yerə bölüb, o təyin elədiyindən o tərəfə getməməlidir. Dural, deməli, qaydalar deyir ki, deməli, normal halda sağ tərəfə etmək lazımdır. Yox, biz sola gediriksə, yolun ortasını, deməli, sol tərəfini, bizim tərəfdə, sol tərəfdə, deməli, sol tərəfi tuturuq, sol tərəfi tuturuq, güzgülərlə işləyirik, dönmə işıqlarını yandırırıq, qarşıdan gələn nəqliyyat vasitələrini buraxırıq, qarşıdan gələn və sağa dönən nəqliyyat vasitələrini buraxırıq. Ancaq, deməli, bundan başqa, deməli, qəza əleyhinə kurslarda deyilir ki, sol gözgəyə baxsaq yaxşıdır. Çünki bizdən sol, qarşı zolaqdır. Amma ola bilsin ki, biz tərəfdən kimsə oranı götürsün. Yəni, ötmə əməliyyatı edə bilər. Ona görə biz o güzgəyə baxaraq dönürük. Dönəndə hər hansı zolağa götürmək olar biz tərəfin zolaqlarını. Yəni, biz tərəfin sağ zolağını götürmək olar. Biz tərəfin orta zolağını götürmək olar. Və biz tərəfin, indi burada gözə yarı sol tərəf, hər hansı zolağı götürmək olar. Ancaq sola dönəndə, Tural, ən sol zolağı götürməyə mən məsləhət görməlisim. Çünki nəsə təsadüf nəticəsində kimsə kimi orada, məsəl üçün, qarşı zolaqda qəza hadisəsi olanda biz tərəfin sol zolağına qarşı tərəfdən gələn maşının atılmağının şansı var. Yəni, biz dönürük və sol zolaqda maşın görə bilərik. Avtomobil sözü hardan yaranıb? Əslində, çox insanlar bu sözün necə yaranmasını bilmirlər. İlk olaraq, bu söz What you automobile olub. Mexaniki hərəkətə gətirilən ilk ekipaj bu cür adlanır. Vaxt keçdikcə, bu söz dəyişir və automobil olur. Bu söz iki dildən götürülmüş. Yunan dilində auto, özü, latın dilində isə mobilis, gedən sözlərinin birləşməsindən yaranır. Bizim öyrəşdiyimiz avtomobil sözü bu cür yaranır. İlk avtomobilin prototipi olan ekipajlar 17-ci əsrdə yaranır. Burada atlardan istifadə olunmur, lakey və sərnişinlərin gücünə önəm verilir. Elə həmin vaxtda isə fransız mühəndis Nicolas-Joseph Cugnot ilk par avtomobil ekipajı yaradır. Lakin bu ekipaj artilleriya üçün nəzərdə tutulub. İlk avtomobillər atsız kareta formasında idilər, əyləc sistemi isə başmaq formasında olurdu. Bunu idarə edən kuçer, yəni sürücü, xüsusi dartqı vasitəsi ilə təkərləri təzyiq edərək avtomobili saxlayırdı. İlk avtomobillər kabriolet şəklində hazırlanırdı. Ona görə avtomobillərdə əyləşənlər təbiət hadisələrindən qorunmaq üçün şuba, dəri gödəkçə, iri papaq və eynəklər taxırdılar.
Verilişin baş sponsoru Nurgün Motors. Verilişin rəsmi dəstəkçisi NBC Bank. Verilişin rəsmi dəstəkçisi Rəvan Sığorta. Avtomobillərin hərəkətində yeni ölçü. Ford Fusion'la həyata təbəssümlə baxın. Dündür, etibarlı, təhlükəsiz, eyni zamanda yığcam və olduqca manevrli. Avropa keyfiyyətli Ford Fusion. Ford, fərqi hiss edin. Unutmayın ki, yol hərəkəti haqqında qanun yaşamaq üçün qanundur. Və yol hərəkəti haqqında qanun sizin yaşamağınızın qanunudur. Siz Ford Azərbaycanın dəstəyi ilə avtostopa baxdınız. Gəlin həftə görüşərik avtostopda. Qismət olsa.